Ev ökməli qobu yolunda yerləşir, beton yolda. Yola dayanacağı normal məsafədədir. Bura həyətidir, geniş həyəti var. Həyəti çox genişdir. Bu vəziyyətdə satılır. Qiyməti də çox münasibdir. Az məbləği kreditdən də vermək olar, problem deyil. Həyəti çox genişdir. Qoyduğu qiymətdən ziyanı satır. Yəni bura qoyduğu puldan ziyanını satır. Kurgavoy qoşadaşıdır, şəxsi özü üçün tikilmə evdir. Buradan gəldi. Solda bir kuknadır. Hər yanı qoşadaş tikib. Burada sanuzel. Burada bir yataq otağıdır. Buradan gəldi bir zaladır. Ölçüləri çox normaldır. Qiyməti də münasibdir. Videonun altında qiymətini qeyd eləyəcəm. Yəni, bugünkü gündə öz qoyduğum xərcdən dəyərindən aşağı satılır. Kreditdən də satılır. Yəni, videonun altında qeyd olunacaq hamısı. Rahatlıqdan baxa bilərsiniz.